Həmçinin insan bacısının, qardaşının, onun anasına, atasına baxmağı ilə kifayətlənməsin. Deməsin ki, anam qardaşımla qalır, o baxır, bəs eləyir. Bacımla baxır, o qalır, bəs eləyir. Xeyr. Xeyr. İnsan özü də zəhmət çəkməlidir, o əziyyətə şərik olmalıdır. Özü də zəhmət çəkməlidir, o bacısı kimi, qardaşı kimi, o da onların qayğısına qalmalıdır. Əgər bir müsəlman bu kimi fürsəti əlindən verirsə, o artıq xeyirdən məhrum olmuşdur. Valideynlərə yaxşılıq eləmək hər bir kəsin üzərində bir haqdır. Həmçinin də bu dünyada belə bir qanun var. Allah Teala bəşəriyyəti yaradandan bu qanunu qoymuşdur ki, cəza əməlin cinsindəndir. Biz atalar sözü ilə desək, bu qaydaya yaxın olan bizdə də gözəl bir atalar sözü var. Deyirlər ki, nə tökərsən aşıva, o da çıxar qarşıva. Əgər kim istəyirsə ki, onun bu günləri əziyyət çəkib, bəsləyib, böyütdüyü evladı ona qarşı yaxşı davransın, zəhmət çəksin, geçsin, özü də ata-anası ilə yaxşı davransın. Və yaxud da indidən ata-anası ilə yaxşı davransın. Kim ata-anası ilə gözəl davranarsa, Allah Teala ona gözəl, salih evladlar nəsib eləyəcək. Kim ata-anası ilə pis davranarsa, Allah Teala ona pis davranan evladlar verəcək. Dünyada baş verən iki örnək çəkəcəm sizə. Bir dəfə tələbələri girirlər bir şeyxin yanına, alimin yanına. Görürlər ki, maşallah, evladları, nəvələri girirlər, əlindən öpürlər, alnından öpürlər, ona gözəl iltifatlı sözlər deyirlər, qayğısına qalırlar və bundan təəccüblənirlər. Deyirlər ki, maşallah, sən evladımı necə belə tərbiyə eləmsən? Deyir, Allahın olsun, mən onlara heç deməmişəm bu barədə. Sadəcə onlar görüblər ki, mən atamla, anamla necə davranıram, onlar da o şəkildə mənimlə davranırlar. Başqa bir örnək, bu biraz uzun hadisədir, çalışacağım bunu qısaldam. Bir yaşlı kişi, imanlı, mömin, salih kişi bir dəfə evladları ilə dənizə balıq ovuna çıxır. Və bu zaman bunları soyuq şaxta yaxalayır və başlayırlar üşüməyə. Kişi deyir ki, ayaqlarımdan başladım artıq donmağa. Və bir də gördüm ki, ayağımın istilikləri getdi və ayağımı hiss eləmirəm. Və artıq ayaqlarım çıxartdım, ayaqqabımı, corablarımı gördüm, ayaqlarım artıq göyərib, qaralıb, donmağa başlayır. Və bu zaman deyir, oğlum gəldi, başladı ayaqlarımı oxalamağa. Oşturdu, gördü ki, ayağıma hənirti gəlmir, bir götürdü, soxdu ayaq barmaqlarımı ağzına, başladı ağzı ilə onu hənirti verməyə. Və o qədər ki, ta ki, ayağım yumuşalıb, istiliyinə, hənirtisinə qaydana qədər və sonra deyir, corabımı geyindim, ayaqqabımı geyindim. Evə gələndən sonra yığır evladların başına, deyir, gəlin bura. Və deyir, çox deyir, qəribə bir hadisə yadıma düşdü. Və Allah Teala'ya həmd sənalar olsun. Bir vaxt anam şəkər xəstəsi idi və ayağından çürümə başlamışdı. Bir balaca belə deyir, dəri qopmuşdu ayağından. Onu deyir, nə qoparda bilmirdi, incidirdi, nə də deyir, onunla qala bilmirdi. Hər dəfə corabı geyinəndə, ayaqqabı geyinəndə incidirdi, əziyyət verirdi. Bir götürdüm anamı.